futbolumuzda Azərbaycan futboluna danışacağıq. Amma dünya futbolu bugünlərdə əlbəttə ki, bir qədər şok vəziyyətindədir. Çünki koronavirus epidemiyasına görə bir çox liqalar təxirə salınır. Hətta Avropa Ligasının bəzi oyunları keçirilməyəcək təxirə salındı. Bundan başqa İtaliya və İspanya çempionatlarında da belə bir təxirə salmalar mövcuddur. Azərbaycan çempionatında isə oyunlar hələlik azarkeşsiz keçiriləcək. Yaxın 2 tur və ondan sonra təbii ki, hadisələr necə olacaq bəlli deyil. Və bugün biz verilişimizdə daha çox məhz bundan danışacağıq. Azərbaycan çempionatının belə deyək, gələcək taleyi, həmçinin başqa mövzularımız da olacaq və mən istərdim qonaqları sizə təqdim edim. Bugün bizimlə birgə Peşəkar Futbol Liqasının Mətbuat və İctimai Əlaqələr Departamenti rəhbəri Aslan Şəkərliyev, eləcə də Futbol Press Asayitənin rəhbəri Elçin Cəlovdur. Hər ikinizi xoş gördük studiyamızda. Və ilk öncə Aslan, ondan başlayaq ki, Azərbaycan çempionatı artıq qarşıdakı 2 tur təxirə salınır, azarkeşsiz olacaq. Yəni, bütün bunlar əlbəttə ki, yəni gözlənilən bəlkə də bir adımlar idi. Demək olar ki, Avropanın əksər ölkələrində və səhv etməmsə səndə də var idi bir qədər əvvəl statistik göstəricilər də artıq bir çox liqalar həm təxirə salınır, həm azarkeşsiz keçirilir. Yəni bununla bağlı əvvəlcə qısaca öz fikirlərin necə oldu? Yəni bu qənaətə gəldiniz, yəni çempionatı azarkeşsiz keçirmək hərçənd ki, bu da bir mənalı qəbul olmadı ki, Azərbaycan çempionatına onsuz da gələn azarkeşlərin sayı azdır. Yəni bu elə bir ciddi bir təhlükə törətmirdi. Axşamınız xeyir. Çox təəssüf ki, koronavirus bizim liqadan da yan keçmədi. Bildiyiniz kimi, Nazirlər Kabinetinin yanında operativ idarə etmə və Ümumdünya Səhiyyə Təşkilatının tövsiyələri var idi. İlk növbədə Azərbaycan təhsilinlə bağlı məktəblər, təhsil müəssisələri qapadıldı və sonra bu ayın sonuna kimi uzadıldı. Hələ ki, biz buna kimi, yəni çempionatı təxirə salmaq və azarkeşsiz etməklə bağlı bir fikrimiz yox idi, amma bu həftənin əvvəli artıq Nazirlər Kabineti yanında operativ qərargahın və Ümumdünya Səhiyyə Təşkilatının tövsiyəsi ilə Novruz şənliklər olundu, kütləvi tədbirlər, hətta Şadlıq Sarayı yas mərasimlərinin də belə məhdudlaşdırılmasından bağlı tövsiyə xarakterli məlumatlar oldu. Təbii ki, tövsiyə olunursa, müəyyən risk olduğunu nəzərə alaraq biz də iclas keçirdik, 2 saatə yaxın müzakirə etdik. Və bu ərəfəyə düzdür, etiraf etməliyik ki, bizim çempionata azarkeş az olmaq. O da böyük maraq yoxdur, amma 22-ci turda Neftçi Qarabağ qarşılaşmasına maraq kifayət qədər normal olacaqdır. Yəni, apardığımız statistika, protokolları araşdırdıq, haradasa 5000-6000 civarında azarkeş gözlənilirdi. Bu da riski artırırdı. Ona görə hələ ki, təxirə salmamağı nəzərdən keçirdik və İlk növbədə azarkeşsiz oynamağı qarşımıza qərar verildi, əmr verildi və klublara bildirildi bununla bağlı ki, azarkeş olmasın. Digər oyunlarda azarkeş az olsa da, amma bir oyun azarkeşsiz, digər oyunları azarkeşsiz eləməyimiz də doğru bir şey olmazdı. Ya bir dəfəli qərar belə verilməlidir, ya da verilməməlidir? Belə çıxır ki, yəni, bu göstərdi ki, verdiyimiz qərar doğrudur. Bəli, hazırda Peşəkar Futbol Liqasının prezidenti Ramin Hüseynin əmri var idi bununla bağlı, həmin qərarda sizə təqdim edirik, əmri sizə təqdim edirik. Yəni, 1-ci divizyonun 19-cu, 20-ci və Premier Liqanın 21-ci, 22-ci turları azarkeşsiz keçirilsin. Oyunun keçirilməsindən cavabda olan şəxslərin, eləcə kütləvi informasiya vasitələri, nümayəndələrin PFL vəsiqələrini təqdim etdikləri halda stadiona buraxılması təmin olunsun. Əmirdən irəli gələnlərin həyata keçirilməsini meydan sahibi komanda təmin etsin. Yəni, meydan sahibi bir növ burada cavabda etdir ki, kənar azarkeşlər oyuna buraxılmasın. Bəli, çünki təhlükəsizliyə meydan sahibi cavab verdi və bundan əlavə klublarda əlavə polisə də bundan bağlı məlumat verilib ki, azarkeşlər stadiona buraxılmasın. Təbii ki, bu müvəqqətidir. Ümid edək ki, ayın sonuna kimi bu problemlər yolunda qoyulacaq və yenidən azarkeşli çempionatımızı keçirə biləcəyik. Üçün, bəzən həmkarlarımız da bu qərarı bir mənalı qarşılamayanlar oldu. Hətta sosial şəbəkələrdə bununla bağlı bu tərəf fikirlər səsləndi ki, onsuz da Azərbaycan çempionatına gələn azarkeşlərin sayı azdır. Amma bir məsələ də var ki, məsələn, bəlkə də məsələn pis tərəfi də ondan ibarətdir ki, Azərbaycan çempionatının oyunlarına gələn azarkeşlərin çoxu da az yaşlı olur. Yəni, bir növ az yaşlıların da bəlkə də qorumaq məqsədi ilə atılmış adımdır. Sən necə düşünürsən, yəni azarkeşsiz keçirməmək olardı mı oyunlara? Yəni, mütləq bu qərar verilməli idi mi? Əgər məqsəd insanları hər hansı bir səhiyyəsi baxımından sağlıq təhlükəsindən qorumaqdırsa, orada bir nəfər oldu, yaxud da 1000 nəfər oldu, fərq eləmir. Yəni, bu qərar əslində insanları qorumaq xarakteri ilə o xarakterli bir qərardır. Amma uşaqların, daha çox az yaşlıların meydançaya
stadiona gəlməsi, yəni bu virusun xarakterində o var ki, az yaşlıları yox, daha çox yaşlılara, yaşlılara zərər verir. Amma istənilən halda qərar verilibsə, bu əslində dünyada gedən bir axına qoşulmaq kimi bir şeydir. Yəni qərar verilməsəydi belə məncə qərar verməli olan orqan və yaxud şəxslər artıq tənbih olunacaqdılar ki, yəni nəyə görə bu qərar gecikir. Axı, çox güclü bir axın var. Yəni artıq biraz bundan qabaqki söhbətimizdə də bu məsələni qabartdıq ki, UEFA kimi böyük təşkilat, indi bircə qalıb FIFA. Yəni FIFA da artıq məsələyə qoşulsa, bir də Olimpiya Komitəsinin, Beynəlxalq Olimpiya Komitəsinin qərarı da bu məsələdə verilsə ki, yəni o biraz uzaq tarixdə, ona görə onlar hələ deyək ki, tərpənmirlər. Ondan sonra bu artıq düzdür, məsələnin səhiyyə təşkilatı tərəfindən, beynəlxalq səhiyyə təşkilatı tərəfindən reaksiyası artıq pandemiyadır. Bu artıq beynəlxalq artıq yəni sos siqnalı kimi bir şeydir bu məsələ üzrə. İndi Azərbaycan da dörd bir tərəfindən bu risklə qarşı-qarşıyadır. Yəni qonşularımızın hamısında bu aşkarlanıb, bizdə də aşkarlanıb. Ona görə də təhlükədən yan qaçmaq üçün heç olmasa, çünki futbol ən kütləvi tədbir sayılır. Yəni, ən kütləvi tədbiri bu baxımdan birinci dərəcədə reaksiya verməsi məncə çox tam məntiqə uyğundur. Əslində bəzən bu da tam belə deyə çıxış yolu kimi görsəm, dünən Çempionlar Liqasında Paris Saint-Germain Borussia Dortmund maçı var idi. Stadionun ətrafına belə deyə minlərlə azarkeş yığışmışdı. Yəni artıq stadionun ətrafındakı azarkeşləri polis dağıda bilməz. Yəni stadionun daxilində deyillər orada. Yəni bu da bir növ məsələn tam bəlkə də həlli yolu deyil. İstərsə məsələn hətta Di Maria orada Paris Saint-Germain futbolçusu getdi, uzaqdan da olsa azarkeşlərlə görüşdü, təşəkkür etdi ona. Yəni orada da insanlar bir yerə cəm halında yığışdılar. Bilirsiniz, insanlar stadionun ətrafına təşkilatlanmır. Yəni o xaotik bir şeydir, amma stadionun içində artıq təşkilatlanmış deməkdir. Ora bilet satılıb keçir insanlar və onu təşkil edən qurumlar olur, meydan sahibi komanda olur və s. və ilaxır. Ona görə də təşkilatçılar bu məsələdə məsuliyyət daşımasın deyənə müvafiq qərarı verirlər. Amma stadion ətrafında və yaxud hər hansı bir kütlənin toplaşacağı meydan, digər bu xarakterli yerlərdə insanlar toplaşırsa, bu insanların özünün məsuliyyətidir. Necə ki, yaşı obyektlərində və s. və ilaxır yerlərdə insanları heç kəs qadağan edə bilməz ki, tam ki, yəni dövlət tərəfindən qərar verilməsə, qadağa edə bilməzlər. Bu həm də kommersik maraq xarakterli bir məqsəddir, belə deyək. Ona görə də mən hesab edirəm ki, ümumiyyətlə koronavirusdan indi kimi buna bu mövzuda çox ağır deyək ki, viruslar olub da, yəni SARS olub, İspan qripi olub ki, 50 milyon insan tələf olub bu istiqamətdə. Yəni çox belə hadisələr olub, amma tarixdə ilk dəfədir ki, bu qədər belə emosional reaksiya verildi bu məsələyə. Hələ belə bir şey olmamışdı ki, UEFA artıq həyəcan təbiri, oyunlar təxirə salsın. Ona görə də belə bir proses dünyada varsa, bizim olduğumuz bir regionda varsa, bizim sakit yanıb baxma. Necə ki, bax, Türkiyəni misal çəkək də, artıq ironiya və yumor mövzusu olmuşdu. Türkiyə Twitterində izləyirdim, deyirdilər ki, bir Kenya qalıb, bir də biz aşkarlanmamışıq və biz finaldayıq Kenya ilə. Ona görə də artıq Türkiyədə də nə pis ki, yəni bu da aşkarlandı artıq. Dünyanın çəngini alıb da görə bu hara qədər gedəcək. İtaliya artıq qırmızı zona elan olunub hökumət tərəfindən. Ən pis oldu ki, İtaliya heç kim buraxılmır, yəni hər gündə yüzlərlə insan tələf olur. Yəni, nə bilim, Avropanda göbəyidir. Yəni, oradan az əvvəl də qeyd elədik, futbol hazırda ən fazla yox, tarixən ən böyük kütləvi yarış sayılıb. Ona görə də birinci futbolun bu məsələyə reaksiya verməyi təkrar edirəm ki, məncə məntiqə uyğun bir şeydir. Mən istərdim, bizim milli komandanın yeri gəlmişkən təlim məşq toplanışı da ləğv olundu. İstərdim onu sizə təqdim edək. Belə ki, martın 23-dən 31-nədək Maltada Azərbaycan milli komandası təlim məşq toplanışı keçirməliydi və nəinki təlim məşq toplanışı, orada yoxlama oyunları da nəzərdə tutulmuşdu. Martın 26-sında millimizin Liechtenstein ilə oyunu olmalıydı. Martın 30-unda isə Malta ilə yoldaşlıq görüşləri nəzərdə tutulmuşdu. Amma artıq bununla bağlı UEFA-ya, Malta və eləcə də Liechtenstein futbol federasiyalarına müvafiq qaydada məlumat verilib. Həmin təlim məşq toplanışları eyni zamanda oyunları baş tutmayacaq. Aslan, belə bir, hətta oxudum ki, mən belə bir təklif var idi ki, yəni bunu reallaşdırmaq nə dərəcədə olardı ki, Azərbaycan çempionatına onsuz da gələnlər azdır, bir-bir, belə deyək, onların hərarəti yoxlanılıb azarkeşlərin stadiona buraxılsın. Yəni buna gücümüz, qüvvəmiz çatardı. Peşəkar futbol liqası olaraq və yaxud da təşkilatçı komanda olaraq əsas məsələ. Yəni, bu əslində bu qədər də real bir şey deyil. Elçin vurğuladı, əgər biz bu yarışı keçiririksə, məsuliyyət bir növ bizim üzərimizdə olur. Biz təbii ki, istəməzdik. Sabah kimdəsə bir virus aşkarlansa və bilirsiniz, o aşkarlananda onun getdiyi yerlər hamısı qeyd olunur, görüşdüyü yerlər və bu adamın stadionda da olduğu müəyyən olursa, onun məsuliyyəti bizim üzərimizdə olur. Və bir növ biz məsuliyyət daşıyacaq və orada da tibb işçilərini çağırıb, insanların, tutaq ki, 6 min insan gəlir, onları bir-bir hərarətini ölçüb stadiona
bırakmak bu biraz real değil. Hem de riski çok büyüktü. Karşısını almak çetin olardı. Yeri gelmişken milli komanda Malta olan təlim məşq toplanışında Malta yeganə liqalardandır ki, orada bilirsiniz, bizə yaxındır, yəni çempion sayından bağlı. Orada 2000 nəfər çempionatda iştirak etməsinə hələ ki icazə verilir. Yəni, təxminən ona oxşar Rusiyada da var ki, Rusiya Moskvadakı oyunlara 5000 azarkeşin gəlməsinə icazə verilir. Maltada da bu virusa yoluxanların sayı səhv eləməmişsə 7-10 nəfər arasındadır. Hələ çox deyil. O qədər çox deyil, amma istərinə aldı risk var, ona görə oyunlar tərxas alınır. Bir də ki, məsələ təkcə riskdə də deyil, futbolçular da bir növ özləri də qorxurlar, çəkinirlər, oyunda getmək istəmirlər. Çünki riskli zonlarda, Malta İtaliyaya yaxında, ona görə məcbur eləmək də bir növ mümkün deyil. Məsələn, Xetafe Inter oyunun da təxras alınmasının səbəbi bu oldu. Axırda Xetafe UEFA bildirdi ki, ümumiyyətlə getməyik. İstəyirsiniz, texniki məğlubiyyət verin, cəzalandırılın, pul cəzası çəkin, kəsin getməyəcək. Yəni, bir növ məcbur etmək də mümkün deyil. 22-ci turda, yəni 21-ci turun oyunları bu həftə sonu olacaq, amma 22-ci turda Azərbaycan çempionatında Neftçi Qarabağ oyunu olmalıdır və həmin oyunda az çox, belə deyək ki, bir qədər əvvəl də biz vurğuladıq, Azərbaycan çempionatında azarkeş gələn oyunlardan biridir və sizin də təxmini hesablamalarınıza görə bir 5000 azarkeş ola bilərdi. Qarabağ klubunun, məsələn, mətbuat xidmətinin rəhbərinin sosial şəbəkədə bununla bağlı bir statusu var idi, paylaşımı var idi, o da diqqət cəlb edirdi ki, azarkeşlərə qarşı belə deyək, azarkeşlərin hüquqlarının pozulmasıdır bu və yaxud da azarkeşlər olmalıdır bu cür oyunlarda və həmin oyunu ümumiyyətlə təxirə salınması. Yəni, mümkün idi mi ki, məhz bir yeganə Neftçi Qarabağ oyunu başqa bir tarixə təxirə salınsın? Mən bayaq əslində o Nurlan İbrahimovun şəxsi fikridir, yəni klubun mövqeyi deyildir. Çünki bu qərarla bağlı biz klublara məlumat vermişdik və heç bir də hər hansı bir etiraz bildirilmişdik. Yəni Qarabağın bununla bağlı etirazı yox idi? Yox, heç bir klubun, nəyəcə Qarabağın, heç bir klubun bununla bağlı etirazı yox idi. Mən əslində bayaq bildirdim, bu azarkeşsiz oyunlanılmasına səbəb əsas bu oyundur. Yəni, Sırf Neftçi Qarabağın əsas bu oyundur. Oyunun təxirə salınmasında isə onu heç kəs deyə bilməz ki, 10 gündən, 15 gündən, 1 aydan sonra nə olacaq. Çünki hər gün sürətlə bu artır. Məsələn, dünən virusuydu, bugün artıq, dünən axşamdan artıq bu pandemiyadır. Bütün Avropanın dünyanı ağuşuna alıb. Yəni, biz deyə bilmərik ki, məsələn, bu Neftçi Qarabağ onu təxirə salaq, tutaq ki, aprel ayına, həmin ayda biz bu oyunu keçirə biləcəyik mi? Biz ümumiyyətlə çempionat davam edə biləcəyikmi, başa vura biləcəyikmi? Ona görə təxirə salınmaqdansa ən yaxşı qərar azarkeşsiz oynanılmaq idi. Əslində, biz təsadüfən sözü də kəsirəm, məsələn, bu oyunu Neftçi Qarabağ oynuydu, sadəcə təsadüfən elə oldu ki, bu görüntünü təqdim edir. Amma hətta dünən veriliş gedə-gedə biz baxırdıq ki, bu da bir növ azarkeşsiz oyunu oxşuyur. Tofiq Bəhrəm adına İspuka stadionunda, yəni 3000 azarkeş gələndə belə boş görsənirdi, aydın məsələdə 31000 azarkeş tümuna malik bir arenadır. Yəni, Qarabağ Neftçi oyunlarının yəqin ki, sonunculardan biri də bu. Amma baxsilə ayına daha kompaks sayıcı. Təbii, orada belə olmuş. Ümumiyyətlə, biz əslində məsuliyyəti üzərimizdən də ata bilərdik. Almanya Bundesliqasında ilk olaraq belə bir təklif olmuşdu ki, klubların özü buna qərar versinlər. İstəyirsən azarkeşlə oyna, istəyirsən azarkeşdir, bir növ məsuliyyəti öz üzərinə atmaq kimi idi. Amma sonra İdman Nazirliyi bir yerdə qərar verdilər ki, ümumiyyətlə, hələ ki, azarkeşsiz oynayaq. Ümumiyyətlə, bir çox ölkələrdə idman və sırf Səhiyyə Nazirliyinin tövsiyəsində, tələbindən sonra, məsələn, İtaliyada da elə idi ki, əvvəlcə oynamaq istəyirdilər klublar, amma sırf idman naziri tələb qoydu ki, ailə səviyyəsi dayandırılmalıdır. İtaliyada ümumiyyətlə, idman naziri səviyyəsindən keçdi, baş naziri məsələ müdaxilə edir. Çünki idman naziri tələb edirdi ki, idman naziri tələb edirdi ki, liqa dayansın, federasiya bildirirdi ki, və onların PFL-də peşəkabı bildirirdi ki, biz çıxışımızı davam edəcəyik. Bilirsiniz, bizə, belə deyək də, bizim çempionatlar üçün qərar vermək o qədər çətin deyil. Çünki biz buna biznes kimi baxmırıq. Amma onlar bir oyundan itirdikləri məbləği yəqin ki, özünüz izləyirsiniz. Bax, o məqama toxunmaq istəyərdim. Bunun komissiya tərəfi var. Komissiya tərəfi. Juventus-Inter oyunu, məsələn, azarkeşsiz keçdi. Normalda Juventus-Inter oyunu yəqin ki, 40-41 min azarkeş izləyəcəkdi və burada satılan biletlər, eləcə də təkcə biletlər yox, həmin vaxt stadionun ətrafında olan ictimai yaşa biletləri filan-filan, yəni bütün bunlar fanshopun həmin günlük alveri. Yəni bu həm də, belə deyək, ümumilikdə Avropa-Dünya futboluna komersiya nöqtəyi nəzərindən də çox böyük zərbə vurdu. Çox böyük zərbə vuracaq, həqiqətən futbol böyük riska altındadır maliyyə baxımından, çünki marketing departamentləri var klubların, büdcə təsdiqlənir və ilin sonuna nə qədər gəlir əldə edəcəklər, hansı turda nə qədər gəlir əldə olunacaq və Juventus-Inter oyunu da
anşılar sayılacak, derbi sayılacak oyunlardan da, daha çox insanların geleceği oyunlardan da, bu kimi oyunlarda pul itkiləri hesablamaq dəhşətli bir şeydir. Məsələn, Almanya'da azarkeşsiz ediblər. İndi belə bir qərar çıxartmaq istəyirlər ki, bir növ təzminat kimi. Bilirsiniz, orada çempionatı izləmək üçün pul ödəməlisən. Kabelli televiziya. Kabelli televiziya pul ödəməlisən ki, sən onun qarşılığında çempionatı izləyəsən. İndi müzakirələr edirlər ki, əgər biz bunları stadiona gəlməsinə icazə vermiriksə, heç olmasa çempionatı evdə pulsuz izləməsi üçün bir şans verək, bir növ bir təzminat kimi. İndi onu müzakirə olunur. Yəni şirkətlə federasiya arasında müzakirələr gedir. Çünki çox böyük məbləğlər var, orada da müqavilələr var. Bir növ force majordur. Yəni hələ çıxış yolu bilinmir. Yəni bunun axırı necə olacaq? Martın 17-sində yəqin ki bu bütün suallara aydınlıq gələcək. Ondan sonra inşallah hər şey yoluna düşər. Ümid edək ki yaxşı olacaq, daha yaxşı olacaq. Biz de bir daha xatırladık ki, martın 17-sində UEFA'nın toplantısı olacak. Yəni UEFA üzvü olan bütün ölkələrle ve həmin toplantıda artık UEFA bayrağı altında keçirilen bütün yarışlar, eləcə də Avropa çempionatının taleyinə də aydınlıq gələcək. Yəni Avropa çempionatı vaxtında olacak, olmayacak, təxirə salınacak. Həmin məsələlərə UEFA'nın toplantısında aydınlıq gələcək. Mənə gəlir ki, artık koronavirus belası barədə kifayət qədər danışdıq, bir qədər də Azərbaycan çempionatı haqqında söhbət eləyək. Azərbaycan çempionatı növbəti turlardan artıq növbəti iki tur azarkeşsiz olacaq. Amma 21-ci tur, yəni 20-ci tur azarkeş olmuşdu və Qarabağ növbəti yenə də qələbəsini qazandığı üçün keçlə üzərində və 8 xallıq fərqi qoruyub saxlaya bildi. Hərçənd ki, Neftçi də turu qələbə ilə başa vurdu. Amma ondan öncəki turda, məsələn, Qarabağ Xaltıran tur, Neftçi də həmin tur qələbə qazana bilməmişdi. Söhbət Neftçinin Sabah ilə oyunundan gedir. Yəni, yenə də eyni Azərbaycan çempionatının eyni senaristi davam edirmi ötən illərdə olduğu kimi? Yenə də arada bu qədər xal fərqi, yenə də Qarabağ növbəti çempionluğuna doğru gedirmi? Neftçi hansı dövrlər ki, Qarabağlıq edirdi, yəni indiki Qarabağlıqla məşğul idi. O vaxt Qarabağ neftçiliyə eləyirdi. İndi rollar dəyişilib də. Əldə eləyib zirvəni və buraxmaq istəmir. Sadəcə Neftçi bunun üçün nələr eləyir? Həm klub olaraq, həm komanda olaraq hər bir detalı gözümüzün önündədir. Mənə gəlir ki, ardıcıl Qarabağ çempionluqları və müntəzəm liderlik qoltuğunda oturmaqla çox böyük təcrübə topladı. Əvəzində həmin dövrdə Neftçidə çaxnaşmalar çox oldu. Rəhbərlik dəyişikliyi, baş məşqçi dəyişikliyi. Bu dəyişikliklər hərəsi komandanı bir havaya saldı, bir iqlimə saldı. Ona görə də komanda, daha doğrusu klub son 2 ildə indi özünə gəlir. Demək olar ki, bəlkə də anladılar ki, artıq əcnəbi baş məşqçi bizə lazım deyil. Bilmirəm, bu xilas da yoxsa yox. Amma onun gedişindən sonra hər halda söz-söhbətlər azalıb. Biraz nəticələr də müqayisədə düzəlir. Füzuli Məmmədov da sona dək baş məşqçi postuna qalacaq mı? Yoxsa yox, yayda məsələn yeni baş məşqçi ola bilər? Füzuli Məmmədov da deyil məsələ. Çünki yəni yerli əcəb məsələsindədir. Yox, məsələ. Yox, qətiyyən heç onda da deyil. Çünki Neftçi ümumiyyətlə elə bir klubdur ki, orada yerli, əcnəbi, Füzuli və yəni digər adlar məsələsi deyil. Orada klubun özünün iqlimini normal saxlasın, hər şey qaydasında olacaq. Sadəcə, məsələ sadəcə oradadır ki, Qarabağ həddindən artıq böyük təcrübə toplayıb və o təcrübəyə qarşı yəni elə bir güclü islahat aparmalısan ki, gəlib onu keçəsən. Yəni indiki dövrdə də biz görürük ki, belə asan görünmür. Ən azı bu mövsüm, bəlkə hadisələr qabaqlamış olacaq, ən azı bu mövsüm yəni o görünmür ki, Neftçi gəlib Qarabağla arasındakı 8 xal fərqini aradan götürəcək, liderliyə oturacaq və çempion olacaq. Çünki burada Qarabağ kimi divi biz heç nə eləmiş olacaq. Məsələ əsas 4-cü yer uğrunda mübarizədədir. Komanda sonuncu yerdəki komandanın da 4 xal toplasa, yəni 2 qələbə qazansa, rəqiblərini məğlub edə bilsə, 4-cü yer uğrunda möhtəşəm mübarizə gedir. Sonradan bu dəqiqə turnir zərbəndə elə bir vəziyyət yaranıb ki, yəni ilk üçlü az çox bəlli olur. Amma digərlər, hətta Qəbələnin belə 4-cü yer tutmaq şansı var. Belə baxanda sonuncu yerdəki Qəbələnin 4 xal fərqi var 4-cü yerdə. 19 Qəbələdədir, yəni gəlib çatmaq şansı 23 var. 23-də, 2-23 Sabah və Zirə ilə də Dadır Sungayet 4-cü, 5-ci yerlə bölüşdürürlər. Yəni söhbət buradadır ki, orta mövqedəki komandalar daha çox mübarizə aparırlar. Amma üçlükdəki olan komandalar, deyək ki, 3-cü yerdəki keşlə artıq, səhv eləmirəmsə, 6-7 xal. 30 xal var 3-cü yerdəki keşlə. Neftçidən 7 xal artıq geri qalır və liderdənsə yəni, 15 xal geri qalır. Əvvəldən də bu proqnozlarımız vardı ki, Azərbaycan çempionatında mübarizə əsas orta yerlər uğrunda gedəcək. Çünki 2-3 komanda büdcəsi və özü də oturuşmuş vəziyyətdədir. Digərləri bir-birinə oxşuyur. Həm ad baxımından çox bir-birinə oxşuyur, həm də ki, nə bilim, güc baxımından bir-birinə oxşuyur. Bu gözlənilən idi. Nə qədər, bəlkə də bu məsələ Azərbaycan çempionatında bayaqdan bəhs elədiyimiz o maraqsızlığı dərinləşdirir. Neftçi, indi isə reklam fasiləsinin vaxtıdır, mənə bildirirlər ki, reklam fasiləsinə bağlanaq və sonra studiyada belə işimizə davam etdirəcəyik.
Sportun efirində 3-cü hissədir. Bir qədər əvvəl reklam fasiləsindən öncə biz Azərbaycan çempionatı haqqında danışacağıq. Qarşıdakı 2 tur azarkeşisi olacaq Azərbaycan çempionatında. Və Qarabağ eləcə də Neftçi ilə bağlı söhbət edildi. Bu günlərin ən belə deyək, aktual mövzularından biri də Azərbaycan milli komandasının baş məşqçi məsələsidir və düzdür, son açıqlamada belə bildirilmişdi ki, Novruz bayramından öncə keçiriləcək AFF İcra Komitəsinin toplantısında baş məşqçi məsələsi həll olunacaq. Artıq yeni baş məşqçi adı bəlli olacaq, amma iş olsun ki, artıq bütün tədbirlər təxirə salınır deyə, bütün futbol yarışları, bütün oyunlar, liqalar, ona görə də bilmirik, indi milli yeni baş məşqçinin də adı təxirə salınacaq, yoxsa görəsən təyin olunacaq mı həmin ərəfədə? Millinin baş məhsinin adı çəkilirdi, paralel çəkilirdi ölkə ilə bərabər, o İtaliya ilə. Daha çox da İtaliya alın, mütəxəssislərin adı hallarını. Təxir məsələsində danışsaq deyəsən, İtaliya qırmızı zona elan edildiyinə görə biraz məsələ çox qarışdı. Amma məhz inanıram ki, hələ də İtaliyanın üzərində qalır. Yerli baş məhsini nə qədər istəsək də, futbol ictimaiyyəti, hətta azarkeşlər filan azərbaycanlı bir, hər hansı bir adın millinin başı üzərində olmasını arzulasa da, Mənə gəlir ki, yenə də əcnəb olacaq. Amma indi qayğılar hər şey koronavirusa yönəlib deyənə bilmirəm, indi İcra Komitəsinin iclası ümumiyyətlə Novruzdan əvvəl keçiriləcək yoxsa yox, hələ o da biraz qalıb. Əslində deyilmişdi, Novruz bayramından öncə olmalı idi iclas. Və yerli dedikdə daha çox da yerli məşqçi kimi son vaxtlar Rəşad Sadıqovun adı çox hallanırdı, millinin bir çox futbolçuları. İndi Rəşadın adı hallanandan sonra ortalığa çıxan söhbətlər məndə artıq başqa təsirat yaratmağa başlayır. Çünki bu məsələyə aşağı-yuxarı reaksiya verməyən qalmadı. Nə yaxşı da belədir əslində, ictimai fikrin fəal olması yaxşı bir şeydir. Sadəcə Qurbanov bildirəndən sonraki yayda Rəşad müqaviləsini bitirəcək. Karyerasını başa vurur. Yəni, karyerası bitirəcək. Amma Rəşadın özü də bildirir ki, mən ən azı belə deyək də, karyerası bitirənə qədər mən inanmıram ki, affı ona rəsmi bir təklif göndərsin. Bu, protokol qaydaya görə belə düşünürəm. Bəlkə də hər şey ola bilər. Tamam, əks oldu bizim proqnozlarımızın əksi oldu, amma bu bizi sevindirə bilər. Niyə Rəşad mövzusu əslində bu sübut olunmalıdır, bu çox danışılmalıdır, yəni niyə düşünülür ki, Rəşad gəlsin? Çünki bəzi insanlar var ki, onlar statistika baxımından yanaşırlar məsələyə və haqlıdırlar və deyirlər, Rəşad nə edib ki, baş məşqçi kimi, məşqçi kimi gətirək milliyə? O insanlar çox haqlıdırlar əslində, amma məsələ başqadır. Biz milli komandanın nəticələrini yaxşılaşdırmaq üçün artıq əzbər bilirik mövzunu, kimi gətirək, xammal yoxdur da nəticələr yaxşılaşdır. Gənc futbol, yəni millidə, belə deyək ki, aşağı-yuxarı, yarı-bayarı gəncləşdirmə siyasətinin tətbiq olunması arzulanandır və mən elə bilirəm ki, o gəncləşdirmə ki var, biz gözümüzü dikmişik o futbolçulara, o nəsil həm Rəşadı yaxşı tanıyır, həm Rəşadın onlarla yaxşı münasibəti var. Pro kateqoriyalı məşqçidirmi? Üstəlik, psixoloji, ünsiyyət bariyerləri, kateqoriyaları hamısında yaxşıdır. Bizim üçün nə lazımdır? O futbolçular ki var, o yaş kateqoriyasında Yəni, gənclikdən kişiliyə keçid psixoloji bariyerini aşmaq üçün məncə onlara bir yaxşı dost lazımdır. Ona görə Rəşad, şəxsən mənim özüm bir jurnalist vətəndaş olaraq Rəşad versiyasının üzərində durmuşdum milli adlar baxımından və onun ətrafında da bir-iki ad çəkmək olardı, yəni tək Rəşad olmasın deyə. Amma federasiya burada nə düşünür? İcra komitəsi, 13 nəfərlik heyəti var ki, orada müxtəlif kateqoriyalı insanlar, müxtəlif dövlət əhəmiyyətli şəxslər var orada. Onlar nə düşünəcəklər bu məsələdə? Bu da bizim hamımızın düşüncəmizdən əlavə olaraq böyük yük daşıyır. Biz əslində hamımız öz fikirlərimizi ictimaiyyət və mətbuat olaraq ortaya qoymuşuq. Bundan sonra qalır ki, bu fikirləri dinləyib optimal bir variant seçmək. Əcnəbi baş məşqçi seçiləcəksə, mən bu istiqamətdə geniş danışa bilmərəm. Çünki İtalyan olmur kim olur olsun, buna qədər biz top məşqçi də gətirmişik milliyə, biz... Gənc əcnəbi də gətirmişik və s. və ilaxır alınmır da yəni. Yəni, sənə elə gəlmir ki, birinci növbədə biz hədəfləri, məqsədləri müəyyənləşdirməliyik ki, yəni bizim məqsədimiz nədir ümumiyyətlə? Biz qrupda neçənci yeri tutmaq istəyirik və yaxud biz hansı yarışa vəsəyə qazanmaq istəyirik və ona uyğun olaraq adım atmaq. Mən elə bilirəm ki, artıq Azərbaycan komandasının qarşısında qrupda neçənci yeri tutacaq, nə bilim nə olacaq məsələləri qoyulmamalıdır, biz özümüzü aldatmamalıyıq. Azərbaycan üçün yaxşı seleksiyacı məşqçi gətirmək lazımdır, yəni tamam ayrı bir fəlsəfədə. Yax, bax, Rəsim Qara vaxtı ikən gəldi, hazırda Əfram Azərbaycanın yığmasında oynadı və bizim ən təcrübəli futbolçularımızdan sayılır. Qarabağın sütunlarından biri olan, deyək ki, Maksimdir, Qaradır, həmin vaxtı... Onun dönəmində seçilmişdi, klubun özü sistemə salınmışdı. Yəni, o bir dalga sayılırdı Rəsim Qaranın Azərbaycana gəlişi və tətbiq elədiyi siyasət klub sistemində və ona baxaraq, Qarabağa baxaraq,
diğer bir neçə klub da o yolu getdi. Düzdür, Qarabağdan əvvəl də o yolu gedən klublar var idi, amma kütləviləşməmişdi o proses. Fərdi cəhdlər var idi. Aslan bəyin o vaxt çalışdığı Karvan klubu da vardı. Yəni Qarabağda öncə o proseslər gözümüzün önündə idi. Məsəl üçün jurnalistlər üçün mətbuat konfransının keçirilməsi kimi çox mühüm bir addımı ilk Karvan keçirmişdi təşkilatçılıq baxımından. Uğurlu gedirdi. Marketing siyasəti. İndi çoxlarına bu qəribəsini görünə biləcək ki, cəmi 12-13 yıldan qabaq hər dövrün o vaxtı bir qədər başqa idi vəziyyət. İndi bəlkə də çoxuna qəribə görünə biləcək. Bizim klub sistemimizdə islahat xarakterli məşqçilər gəldi və onların Azərbaycana qalıcı izi oldu. Və indi biz milli üçün də elə bir mütəxəssis, əgər əcnəbi də seçəcəyiksə problem yoxdur. O xarakterli seçək. Gəlsin burada yaxşı seleksiya aparsın. Niyə deyirəm seleksiya? Çünki həqiqətən də biraz o qədər tənqid edirik, insanları da qaçırdırıq futbolumuzdan, amma son bu nəsil ki var, bu futbolçu kütləsi ki var, həqiqətən Azərbaycanın müstəqillik dövrünün mənə şəxsən mənim fikrimdir ki, ən keyfiyyətli futbolçuları indidir. Sadəcə onlar səhnədə deyirlər, üzdə deyirlər. Bunun üçün, sübutum üçün çox qısa bir izah verəcəm. 2004-2008-ci illər bizim futbolda belə deyək ki, pul axını oldu. Yaxşı legionlər var idi. Bəli, yəni klublar, daha doğrusu çox legionlər var idi. Yaxşı, yox, imkanlı klublar yarandı və o klublar akademiya açdılar. Pis yaxşı o akademiyalarda əvvəlki şəraitə nisbətən 10 dəfə yaxşı şəraitdə məşq eləməyə başladılar futbolçular. Məsəl üçün vitaminizasiyada olan şey ilk dəfə orada göründü, forma və s. protokol qaydaya lazım olan bütün əməllər edildi və o futbolçuların bünövrəsi, fiziki və atletik bünövrəsi yaxşı qoyuldu. Yəni belə deyək ki, bu mübarizəyə davamlı keyfiyyətli futbolçular yetişdi. İndi o futbolçular kütləsi ki var, onların içindən 1-2 nəfər, biri Qarabağda deyək ki, Mahir Əmirəli, nə bilim, Neftçidə biri deyək, Sumqayıtda 1-2-si və s. klublarda xaotikdir. O futbolçuları bir yerə toplamaq və bəziləri də var ki, daha doğrusu əksəri var ki, onlar üzdə deyirlər. Bir yerə necə, onsuz da axı milli komandada bunlar əgər yaxşıdırlarsa milliyə toplanırlar bir yerə. Yəni, yox, bir yerə dedikdə necə bir yerə? Toplana bilmirlər. Çünki milli komandaya sən Richard Almeida'nı milliləşdirirsən, sənin məqsədin onda nəticədir ki, gedib əcnəbi milliləşdirirsən. Amma sənin məqsədin nəticə olmasa, fəlsəfəni dəyişsən, insanları da elə bu CBC-nin vasitəsilə, digər kanallar vasitəsilə, mətbuat vasitəsilə insanları da ona cəlb eləsən ki, hamınız gəlin o ideyanın ətrafında birləşək ki, biz futbolçu qazanaq, nəticə olmayacaq onsuz da. 50 ildir bizdə onsuz nəticə olmur ki, bizim klub sistemində bu islahatlar getdi, Qarabağ nəticə göstərdi, Qəbələ nəticə göstərdi və Neftçi nəticə göstərdi. Bu yolu biz millidə də getməliyik. Yəni bu yolu getməsək, yenə də məşqçilər dəyişiləcək, yenə də əcnəbiləri milliləşdirəcəyik və hələ tələsə-tələsə gedəcəyik, nəticə olmayacaq. Artıq tamam başqa fəlsəfə, o fəlsəfəyə uyğun da mütəxəssis və mütəxəssislər gətirilməlidir, mənə elə gəlir. Yeri gəlmişkən, belə deyək, o təxirə salma ilə bağlı bəd xəbərlər davam edir. Manchester City Real oyunu təxirə salındı Çempionlar Liqasında cavab oyunu. Həmin oyun martın 17-sində keçirilməlidir. Eləcə də Juventusun da oyunu, Lyonla oyunu Çempionlar Liqasında təxirə salındı. Yəni, belə görünür ki, vəziyyət hətta Avropa Çempionatı ilə də bağlı. Biz burada oturub rahat danışırıq, amma cəmaat təhlükə altındadır. Yəni, Türkiyə Super Liqasında da oyunlar azarkeşsiz oynanılacaq. Hətta Türkiyədə belə bir hamı qabaqlamışdır. Belə bir addım atmalı oldu. Aslan, Azərbaycan Çempionatının final oyunu ilə bağlı stadion artıq bəllidir mi? Adətən bir qədər PFF gec açıqlayır həmişə final oyununun keçiriləcəyi Arena stadionu. Düzdür, hərçənd ki, bir xeyli əvvəldən belə söz-söhbət var idi ki, masa hazırda əlincə Arenada olacaq oyun. Yəni, dəqiqləşibmi, nə yerdə daha hazırda vəziyyət? Ümumiyyətlə, biz kubokun finallarını həmişə biraz təntəraqlı edirik və çalışırıq ki, əyalətlərdə olsun. İndi əyalətdə eləmək şansımız biraz o qədər də geniş deyil, yəni stadionların durumu ilə bağlı. Əslində, son vaxtlar eləmişsiniz, Axırıncı və Naxçıvanda olub, Qəbələdə olub, bəli, iki dəfə hərəsində olub. İndi biz masa hazırda, yəni, əlincə arenada keçirməyik, Bank Respublika arenadında adı dəyişib, orada keçirməyi istəyirik, yəni, belə demək, 90% final həmin stadionda baş tutacaq. Bilirsiniz, burada həmin stadionu tikən insanlar var, hansılar ki, bizim futbol stadionu bəxş ediblər, orada uşaq komandaları məşq edir, orada yaşayan körpə uşaqlar həmin stadionda futbol sirlərini öyrənirlər. Eyni zamanda bir təşəkkür borcu kimi özümüzdə hiss edirik ki, bizə bu cür stadion futbolumuz üçün tikib şərait yaradıblar. Kifayət qədər çox gözəl stadionda əsas meydançası var, ehtiyat meydançası var, süni örtüklü meydançaları var. Çox güman ki, əlinizə alınan deyəli, Bank Respublika alınan deyəli. Nə çatışmazlıqlar var? Bax, hazırda orada tutaq ki, hansı, belə deyək, çatışmazlıqları aradan qaldırmalıdırlar final oyununa kimi. Əsas gözə girən, belə deyək, çatışmazlıqlar nədən ibarətdir orada? Əsas çatışmazlıq işlanma ilə bağlı idi. Biraz zəif idi işlanması. İşlanma ilə bağlı yeriyəm ki, zirədə də daim problem olurdu. Oyun gedə-gedə hətta bir də gördüm, projektor azalır, artır, belə. Səhv eləməmişsə,
Qışdan sonra müəyyən qədər aradan qaldırdı. Əlincədə də müəyyən problemlər var idi. Onlara da biz öz tövsiyələrimizi bildirdik. Yəni, yadları bildirəndən sonra bu məsələlər yolda qoyduq. Meydançanın vəziyyəti normaldır. Yəni, hər hansı bir çatışmazlıq yoxdur. Biraz xırda məsələləri var. Məsələn, media sektor biraz balacadır. Çünki kuboka maraq həddindən artıq çox olur. Yəni, bu məsələlər də aradan qaldırılacaq. Qaldırıla biləcək bir məsələlərdir. Elə bir ciddi problemlər yoxdur. Bir də bizim yaralı yerimizdən bağlı şəhətçilərin, məsələn, mövqeyi ilə bağlı klubları hər hansı bir belə deyək tövsiyəmi və yaxud da necəsə təsir göstərmək mümkündürmü? Tutaq ki, məsələn, Sumqayıtda mən belə deyim ki, stadionun hardasa 60% görünür, 40% görünmür şəhərçi nöqtəsində. O dərəcədə çətin də oyunu şərhləməkdə. Stadionun bir hissəsi görsən, bir hissəsi görsənmir. Zirədə müəyyən qədər belə bir çətinlik var stadionda. Digərlərində Baxeldir və yaxud da digər arenalarda normaldır vəziyyət. Yəni əsas bu iki stadion adamın İlk olaraq gözün qabağına gəlir ki, Sumqayıtda 100%, stadion 40% görsənmir, 60%-ı görsənir. Elədir. Məsələn, Zirədə əvvəlkindən nisbətən biraz düzəlib. Yəqin ki, bu yaxınlarda elə yel çərşənbəsindən bağlı video paylaşmışdıq. Orada Şəmsəddinin şərhini gördünüz. Artıq ən azı o yoxdur. Bu çərşənbələrlə bağlı ən möhtəşəm təbriklər PFR-dən gəlir. Təşəkkür edirik. Sumqayıtda məsələ elədir ki, əslində orada tribuna tikilməli idi. Müvəqqəti olaraq, həmin şəhərin müvəqqəti olaraq düzəldilmişdir. Tablo olan yerdə tribuna tikilməkdir. O məsələ də biraz uzandığına görə indi bu kimi problemlər olur. Ümumiyyətlə, stadionları biz təftiş edəndə mövsümün əvvəlində bəlkə haqlı iradlı, düşünürəm ki, növbəti mövsümdən təftiş zamanı ya bir şəhərsiz bizdən geçsin və ya hər hansı çatışmazlıq ama bizə bir yazılı bir müraciət etsinlər. Maksimum nə bacarıqsa bu məsələlərin yoluna qoymağa çalışacaq. Bir qədər əvvəl Aslan qeyd etdi, Kubokun finalı Masazırda olacaq, amma Masazırdın belə deyək, ev sahibi komandası, yəni söhbət sabahdan gedir, Kubokda yoxdur və sabah son turda da Neftçiyə uduzdu, böyük hesabla uduzdu. Yadındarsa heç mövsümün əvvəlində sabah bəlkə də üçüncü yeri tutmağa ən real namizədlərdən biri kimi daha çox hallanırdı ki, mövsümə yaxşı hazırlaşıblar, yaxşı heyətləri var, geniş legioner seçimləri var, amma alınmır və hətta baş məşqçi dəyişikləri də baş verdi. Eşar Əhmədovla başladılar, İqor Panomaryov, indi Jelka Sopiç. Sopiç də sanki bir mənalı figur kimi qəbul olmur, çünki hər açıqlaması da az qala bir olaya çevrilir. Necə görürsən, ümumiyyətlə, sabahın bu mövsümki gələcəyini, yəni komanda qarşısına qoyduğu hədəflərə çata biləcəyimi? Məsələn, komanda Avrokuboklara getmək istəyir, amma eyni zamanda, belə deyək, çox ürəkdən də deyirlər ki, biz gənclərə də oynadırıq, məsələn, təlim məşq toplanışına gənclərə çox şans vermişdik. Gəlin, Azərbaycanın Avropada ən yaxşı təmsillənmiş qalan klublardan biri Qəbələ ilə paralel aparaq sabah arasında. Qəbələdə də hər şey çox yaxşı gedirdi. Klubun yanında olan bir rəhbərlik var idi, şərait ideal idi, amma yəni, hamımız gözləyirdi ki, bu il Qəbələ nəhayət çempion olacaq və yaxud Avroliqada uğur qazanacaq, amma olmurdu. Avroliqada qrupa düşürlər, amma çempion ola bilmirlər. Yox, mən deyirəm əslində Avroliqaya qədər. Qədər ki, hə? Məsəl üçün, Qarabağda da bu məsələ var idi. Gözləyirdi ki, çempion olacaq, olmurdular. Bu, biraz mənə gəlir ki, tez baş verəndə biraz şirinliyi də olmur bunun. O cazibəsi də olmur, həm də oturaqlı olmur bu məsələ. Sabah 3-cü ildə, yəni 3-cü mövsümdür çempionatı, çox yeni bir klubdur. Özündən də 2-3 il əvvəl yaranmışdı, formalaşmışdı, divizyonda müəyyən yol gəldi və düşdü Premier Liqaya və biz sanki yenə də tələsirik. Çünki komanda sayı azdır bəlkə, ona görə deyə bilmirəm, klub həddindən artıq özünü... Yox, biz tələsirik, yoxsa klub rəhbərləri tələsir? Yox, hamı tələsir. Yəni, klub rəhbəri də, onlar nəticə gözləyən azarkeş də, jurnalistlər də sanki gözləyirik ki, yeni bir sim axtarırıq bəlkə ona görə də, yeni bir ruh axtarırıq ki, yenilik gəlsin və çıxsın səhniyə, yeni bir şeyə tamaşa edək. Ona görə də o çətin məsələdir, yəni birdən-birə gəlib uğur qazanmaq. Qaldı ki, baş məhkçi məsələsində əsas yaralı məsələ bu klubda budur. Mən elə biləm ki, sabahın əsas problemi özünə uyğun baş məhkçi tapa bilməməsidir. Ya indi gətirdiklər Sopiç belə özlərinə uyğun deyil. Çox xoşuma gəlir. Ünsiyyət Avropa səviyyəsindədir. Futbol, yəni bəzi konfrans olur ki, 6-7 sual verirəm hətta ona. İstəyirəm, yəni ümumiyyətlə Azərbaycan münasibəti, bizə münasibəti, futbol baxışı falan, yəni dərindən öyrənmək istəyirəm. Görürəm ki, təvazökarlıq və s. yerindədir. Yəni haqqında çox danışılır ki, bəzi əzəm məşqlər kimi yəni özünü biraz yuxarıdan aparır, sanki heç kəs futbol bilmirəm, biləm. Yox, elə deyil. Sonuncu Neftçi ilə oyundan sonrakı konfransda da bəlkə bir üst-üstə 20-25 sual oldu, həmkarlarımız ona suallar verdi, hamına mehriban danışırdı. Sonra Antalya toplanışında da izləmişəm, yəni komandanın aşağı yaş qruplarından tutmuş, əsas komandaya qədər uğurlu ünsiyyət qura bilir. Bu çox mühüm bir, əsas kriteriya budur. Yəni məşqçi kimi uğurlu bir insandır, amma yəni belə deyək ki, biz hər hansı bir ölkəni sevə bilərik, amma ölkədə özümüzü rahat hiss eləməyə bilərik.
Yəni iqlim bizə uyğun ola bilməz və ya biz uyğuna iqlimə uyğunlaşmaq üçün zaman lazım ola bilər. Şopiç də özü bir səviyyəli mütəxəssis kimi artıq görünüb. Baxmayaraq ki karyerası hələ ki yeni başlayıb deyə nəticələr yoxdur. Zəngin baş məşqçi karyerası yoxdur. Bu təbiidir çünki yeni başlayıb. Səviyyə yerindədir amma uğurlu olması üçün axı vaxt verilməlidir. Azərbaycanda biz hansı məşqlərin uğurlu olduğuna baxsaq görəcəyik ki bu 3 plus ildən sonra olub. Yəni Şopiçdə hələ ki bir məşqçiyə də adətən 3 plus yəni çox məşqçilər kimlərdir? Siomin kimi dahi gəldi 2 il tab gətirəmədik. Ya özü getdi ya bilmən klub aralandı ondan. Amma Qriqorçuk nə vaxt oldu? Yəni Qriqorçuk zaman getdi, getdi, komandanı daşıdı 2 dəfə qrup mərhələsinə amma Azərbaycan çempionu ola bilmədi. Yəni bir addımlığındaykən artıq aralandı. Şəxsən ki Siomin ilə Qriqorçuku Şopiçi bir sıraya qoymaq olmaz. Yəni onların çoxlu nəticələrinə görə. Toşak var, Rednik var və s. və ilaxı var. Yox, yəni Şopiç axı burada hələ məşqçi kimi bəlkə də formalaşır. Əslində mənim məqsədim də odur ki, demək istəyirəm ki, vaxt verilməlidir. Şopiç heç bir il deyil buradadır. Necə ki digərlərinə biz vaxt verdik, ən azı 2-3 il vaxt verdik, ondan sonra gördük. Amma klub bu vaxtı vermək istəyirmi? Yoxsa yox, bu klubun özünün mütəxəssisləri var. Ölçüb biçirlər ki, biz buna vaxt versək, bu məşqçi bizim punktlarımızda olan problemləri həll edə biləcək, yoxsa yox. Bunu ən yaxşı onlar bilirlər, klubun ətrafında olan mütəxəssislər. Biz müşahidəçiyik. Biz sadəcə müşahidə edib fikirlərimizi deyə bilərik. Dünyada da belədir. Yəni, hər bir, məsələn, klub Liverpoolda nə vaxt uğurlu olmağa başladı? İlk 2 ilini yadına salaq, yəni qovulmalı idi oradan. Amma indi vəziyyət nə yerlədir? Bütün dünyada bu tendensiya var, illərdir var ki, yəni bir mütəxəssis bir komanda uğurlu olması üçün yalnız Mourinho-dur bir layihə kimi gəlib bir komandanı özü ətrafında toplaya bilər, marketing layihəsi kimi. Yəni oradan-buradan futbolçular toplayıb nəticə verə bilər. Amma öz sistemi olan klublar, məsəl üçün Barcelona, öz məşqçisini tapana qədər bəzən 10 dəfə səhv edə bilir. Mən də istəyirəm ki, Sabah artıq səhv limitini doldurmaq üzrədir bu istiqamətdə. Yəni səhv biraz qəribə qarşılanmasın. Axtarış baxımından, yəni yanlışlıqlar, yanılmalar deyirəm mən. Bəlkə də Şopiçdir bu, bəlkə Şopiçdən sonra kimsə olacaq. Bu klub çalışmalıdır ki, özünün ruhuna uyğun məşqçi tapsın. Bax, Qarabağın özünün ruhuna uyğun məşqçi var. Sumqayıt özünün uyğununu tapıb da, yəni Ayxandan yaxşı kimi tapacaqdır. Əcnəbi gələcək çox pul istəyəcəkdir. Azərbaycanda ən yaxşısı Ayxan idi ki, tapıb. Belə deyək, büdcəsinə uyğun, planına uyğun məşqçi tapmalı. Bəli, Elmar Baxşıyev Qəbələdə artıq həll olundu ki, bu komandanın ən yaxşı anlayan və özünün komandanı ən yaxşı anladığı mütəxəssis burada tandem budur. Sabah isə hələ bu baxımdan biraz elə bir sanki özləri də hələ vurnuxmadadır. Qeyri-müəyyən. Sözün yaxşı mənasında vurnuxmadadır. Yəqin çalxanad bir model formalaşdıra biləcək. Əslində o bütün komandalarda olur. Sabah yeri yaranmış komandadır. Biz də o vaxt o dövrdə yəni 2004-2005 mövsümü təzə yaranda hamı çempion olmaq istəyirdi. Ən səhv qərar idi və komandaların çoxunun dağılmasının səbəbi oldu. Yəni 6-7-8 komanda birdən bir çempion olurdu. Bütün büdcəsi ona yönəldirdi. Amma büdcəni daha ağıllı tərəfdən xərclənsəydi, bəlkə də o komandaların çox yaşayardı. Problem həm də ondan irəli gəlir ki, məsələn, Azərbaycanda indiyə qədər normal futbolçu yetişdirib satan bir klub olmuyor, bu ənənələr bəlkə də qoyulmayıb deyə ki, hamı niyə yaradıram, pulum var yaradıram, çıxım Avropaya, adım geçsin. Yəni, bu məqsədlə yaradırlar klubu. Amma yəni, kiməsə izah eləyəndə ki, İngiltərədə cəmi 3-4 klubu var ki, bunlar çempionluğa oynayır, bəlkə əsrlər boyu belədir. Və yaxud da Türkiyədə illər boyu ancaq 3-4 nəfər var. Yəni, bunu qəbul eləmək istəyən yoxdur. Çünki həm də başqa vasitə ilə pul qazanmaq olmur bir növ. Komanda əslində çempionluq, yaxud belə deyək, ikinci, üçüncü yeri tutmağa normal bir şeydir. Məsələn, Sumqayıt komandasını götürək, yeri gəlmişkən Elisinə mən təşəkkür edirəm, müşahidələri mükəmməldir. Mən onun Antalya'da olan müşahidələrini oxumuşam, klublarla bağlı, futbolçularla bağlı. Onu oxuyub çempionata baxmaq lazım deyil. Yəni, orada təxminən bilirsən ki, kim necə çıxış edəcək. Sumqayıt komandası, Ayxan mənim vurğuladı, həqiqətən möhtəşəm intizam qurdu. Klubun idarə heyəti o qədər geniş deyil. Mən deyim ki, böyük büdcələr var. Amma problem nədir? Baxın, Sumqayıt, biz deyirik ki, çempionluq oynamasın. Yaxşı, okey, oynamasın. 10 ildir bu komanda çempionluq oynamır, düzdürmü? Mövsümün axırı nə olacaq? Bax, görürsünüzmü, Sumqayıtda artıq bir az hiss olunur ki, komanda əvvəlki kimi oynaya bilmir. Artıq bu məşqçinin gücü deyil. Bilirsiniz nəyə görə? Komanda əla komandadır. Büdcəsi o qədər də çox deyil. Amma bu komandanın artıq futbolçularına təkliflər gəlir. Aleksey Yesayev olsun, Mehdi olsun, Rəhim olsun. Bu futbolçuda nəyə görə? Mən düşünürüm ki, maya kimi özümü qoruyum, zədə almayayım, gedim başqa komandada daha çox qazanım. Amma tutaq ki, Sumqayıtın 10 manat pulu varsa, bunun may ayında biraz bir 13 manat, 30%, 40% artım eləməlidir ki, bu komandada daim fikirləşməsin ki, mən ancaq elə o çempionatın 5-ci, 6-cı yeri uğrunda oynamayım. Onun da məşqçisində bir stimul olsun. O da Avrokuboklara çıxsın, şəhər o apavanı hiss eləsin. Bir stimul olsa yaxşı olur. Amma məsələn, Sumqayıtda kifayət qədər gənc futbolçu oynayır. Hətta bizdə bir nəfərdir, bilirsiniz limit. Onlar bəzən 2 nəfər, bəzən 3 nəfər futbolçu oynayır. 3 olanaqlar olur. Çox ciddi məsələdir. Yəni, Neftçinin özündə olsun. İndi Füzulinin qoyublar. Şəxsi müşahidələrimdən deyirəm,
Bu ordunun məsələn mənə görə pis məqsədi deyildi. Yəni İtaliyada ola bilər müəyyən problemləri var idi, amma hiss edirdik edirdin ki, futbolçu onu qəbul etmək istəmir. Bir Arsenal oyununu çıxsaq, hansı oyundakı komanda döyüşdü 90 dəqiqə. Ondan sonra elə bilir ki, belə deyək də futbolçu meydana çıxanda gözü yanmırdı. Amma indi bu hesab məsələ onda deyil ki, söhbət onda deyil ki, komanda 4-0 hesabı ilə qələbə qazandı, böyük hesab qazandı. Xeyr. 90 dəqiqə komanda dayanmadan qaçır. Məsələn, dabı hücum xəttində sürüşmə fəndindən istifadə edilir, vuruşur. Döyüşürlər, meydanda yəni vuruşurlar. Belə deyək, Elçin vurğuladığı bayaq baş məqsədi məsələsində de, milli komanda ilə bağlı. Amma bizim milli komandanın, futbolçuların ustalıq səviyyəsi həddindən artıq o qədər də yüksək deyil. Məsələn, təhlil proqramları var, bilirsiniz, İnstat var, Y-Scout var, hansı ki oyuncuların faydalı şəmsalını müəyyənləşdirir. Mən milli komandanın oyunlarında həmin heyətləri götürürəm özümüzün və rəqibimizin son turda oynadıqları instat indeksini çıxardıram. Bilirsiniz, yəni belə deyək, onun qiymətini. Yəni, tutaq ki, Azərbaycanın futbolçunun instat indeksi 250-230-dursa, onun rəqibinin 340-420-470 olur, 2 dəfə artıq olur. Yəni, bizə elə bir insan lazımdır ki, o futbolçuları oyuna kökləyə bilsin. Ruslar deyilir, nastroy. O həmin oyuna kökləyə bilsin. Çünki biz ancaq vuruşaraq, döyüşərək, yəni o nəticə əldə edə bilərik, qələbə əldə edə bilərik. Yəni başqa deyək ki, rəqibdən sən onsuz da ustalıq cəhətdən geri qalırsan. Başqa bir sənin başqa bir variantın yoxdur. Bir də klublardan danışdıq, biz bir məqamı vurğuladım. Mən bilirəm ki, bunu bilərəkdən eləmədik, amma Qəbələni unutmaq olmaz. Çünki Qəbələ həm akademiyası baxımından bir nömrədir, yəni bu faktdır. Artıq oradan çıxan pöhrələr xaricdə oynayırlar. Düzdür, satmaq məsələsinə tam razıyam. Hələ ki, satmaq alınmır. Onlar özləri də etiraf edirlər. Çünki Azərbaycan futbolu brend olaraq hələ qiymətə minməyir. Qəbul olunmur. Amma kifayət qədər pöhrələr yetişdirilib. Yəni, bir nömrədir bu klub. Bir də, amma Azərbaycanda futbolçu gətirib, əzinə futbolçu gətirib, burada satmaqda artıq uğurları var. Yəni, deyək ki, Neftçi yan azı 2-3 futbolçu satıblar, daha da Neftçi oradan alıb, Zirəyə satıblar. Demək ki, yəni, xarici futbolçu seleksiyasında uğurludurlar. Başqa klublar da bunlara baxıb nümunə götürə bilərlər. Aydındır və sonda xatırladaq ki, 21-ci turda Azərbaycan çempionatında hansı oyunlar olacaq? Martın 14-də 2 görüş var. Əvvəlcə sabah keçiləni qəbul edəcək. Həmin o saat 16-da başlayacaq və onun baş hakimi Səbu Bayramovdur. Saat 18-də Qarabağ Qəbələ oyunu olacaq. Tofiq Bəhrəmovdan Respublika stadionunda Rauf Cabbarov idarə edəcək həmin oyunu və növbəti gün martın 15-də isə 2 oyun olacaq. Saat 16-da Sumqayıt Səbail görüşü olacaq. Əliyar Ağayev idarə edəcək həmin oyunu və saat 18-də Neftçi Zirə maçı başlayacaq. Kamal Umudludur və Neftçi Zirə oyunu da Baxel Arenada keçiriləcək. Sonda isə turnir cədvəlinə də diqqət edirək. Qarabağ 45 xalla liderdir, Neftçi 37 xalla ikincidir, Keşlə 30 xalı var. Daha sonra isə belə deyək, gərgin mübarizə gedir, çünki Sumqayıtın da 23 xalı var, Zirənin də 23 xalı var və digər komandalardan Sabahın 21, Səbailin 20, Qəbələnin isə 19 xalı var. Biz artıq yavaş-yavaş 3-cü hissə üçün ayrılan vaxtı yekunlaşır, verilişimizi başa vururuq. Bir daha xatırladaq ki, Azərbaycan çempionatının növbəti 2 tur azarkeşsiz olacaq. Sonrası necə olacaq? Əlbəttə, bunu artıq zaman göstərəcək. Çünki bir qədər öncə elə verilişimiz gedən rəfədə də bəlli oldu ki, Çempionlar Liqasının daha 2 oyunu təxirə salındı. Manchester City, Real Madrid, eləcə də Juventus, Olimpik Lyon oyunları da təxirə salmır. Biz isə yavaş-yavaş sağollaşırıq. Bugün bizimlə birgə Aslan Şahgəldiyev, həmçinin Elçin Cəlilov idi. Hər ikinizə təşəkkür edirəm. Qarşıda isə sizi Avropa Liqası özəl verilişi gözləyir və ondan sonra isə Avropa Liqasının oyununu da CBC Sport Nefrində izləyə biləcəksiniz.